ev niye? İki tane vacib sənət var, götürüb çıxacaq. Bura girmək olar, sən bilirsən bu ev kimindir? Peki, sən ev lazım, ev kimindir? Mən dediyim elə vəssalam da. Mühtikə bildi, sən bu dəfə gir, mən sonra gələrim, yaxşı? Sənə deyən oldu, sənə iş seçmək haqqın var. Ged hazırlaş. Bura gələcək, vəssalam. Her şey deyəndə ne bilirsən ki filan? En çok gizlettiğin şeyi, bilmeyimden korktuğun şeyi, quldur olduğumu bilirim. Yalattım beni. Korktum dedim. Korktum. Bak, böyle beni başa düşmeyeceğinden korktum. Korktum ki beni sevmezsin. Sevmezdim. Şimdi sevdiğim hayat sen değilsin. Fidan, ben hiç ne demirəm. Ben bilirəm, benim günahım çoxdur. Ama ben sənə sevməkdən başqa heç nə eləməmişəm, Fidan. Bunu özün de bilirsin. Hem sevdiğim adam, herkese merhamet gösteren xeyirxah insan idi. Bir daha hiç ne değişmeyin. Ben öyle hemen ayazım. Yok. Hemen ayaz değilsin. Hemen ayaz nece bir günahsız can alabilir? Nece bunu eleyebilir? Ya bu sen ya o. Bir bedende iki can nece olabilir? Nece en insan olabilirsen? Ayaz, yakın gelme. Beni karanlık hayatıma çekebilmeyeceksin. Mən səhv elədim, getdim Ramiz. Ama yaxşı ki səhv elədim. Çünkü başa düşdüm ki öz ailəni qurdun sən. Ata evində artık sənə əvvəlki yerin olmur. Her şey başqa cür olur, dəyişir. Mən səndən atamın fərqində gördüm. Adam öz kızına kapısını açmadı. Ama sen atıp gelen bir kız için kapı açtın. Ben ona göre çok pişmanım. (Gülüyor)
defa xahiş edirəm, sus danışma. Çox peşmanam sözünü elə deyirsən, elə bil doğrudan da peşmansan sən. Mən bilirəm ki, Şahmar səni qovub, ona görə gəlmişsən. Ramiz, yox, mən... Vəfa, sən çarəsizlikdən gəlmişsən, bilirəm. Sən bu dar evdə məni sevdiyin üçün qalmırsan. Ramiz, mən uşaqlıq elədim, getdim. Bilirəm, səhv elədim. Amma mən səni sevirəm. Vəfa, inan ki, sənin imkanın olsa bir addım belə bu evə girmərsən. Sən küçədə qalmamaq üçün gəldin, girdin bura. İndi həmin bu seyir itib. Sən ayağını çölə atmışsan. Bundan sonra hər davada sən çıxıb gedəcəksən. Eyb yox. Mən gedərəm. Yaxşı deyəm. Əslində biz ikimiz bu həyatı seçmişik. Mən sənsiz qala bilmərəm. Bilirəm, səni həmişə arzuladığın həyatdan ayırmışam. Arzu elədiyin həyat yoldaşından, ailə həyatından. Səni çox incitmişəm. Mən məni incidən adamı elə belə silmərəm həyatımdan heç vaxt. Amma dəfələrlə bağışlayacağıma əmin olub, dəfələrlə düşünmədən, qorxmadan məni incidən adamı silərəm. Bəs o adam incitməkdən qorxursa? Niyə hər şey qutarandan sonra qorxur? Hər bir insana dəyişmək üçün bir təkan lazımdır. Mənim dəyişmək üçün də təkan sənin yoxluğundur. Hərdən deyirlər ki, xəyanət eləməyən kişi yoxdur. Amma səhv deyirlər. İnan ki, elə adamlar tanıyıram, nəinki xəyanət eləmir. Heç bir qadına, qıza pis gözlə baxmır. Rəşid, sən bilirsən ki, mən heç vaxt ümumi danışmamışam, amma... Sən özün də... Bilirdim ki, əvvəl-axır söhbət gəlib çıxacaq mənim üstümə. Onu da özümdən deyim. Valla, mən sənə etiraf eləyəndən sonra xəyanət eləməmişəm. Çünki Allahdan qorxuram. Sənə hörmət edirəm. Başım daşa deyib. Daş da düşüb başıma demək olar. Hələ izi də qalıb. Hər dəfə o izi görəndə yadıma salacam səhvlərimi. Bundan sonra çalışacam başqa rəşid olum.
Ama istedim sen hiç vakit değişmeyesin. Evvelki kimi güzel. Yüreği temiz Ofeliya kimi. Hemşe benim hayatımda olasın. Erşit ama biz defelerle bunu geçmişi. Ayrılmış, evlenmiş, defelerle. Ha. Biz çok şey yaşadık. Birdenbire kaygıların içine düştük. Ata ana olduk. Varlık yokluk gördük. Doğma olduk, yad olduk. Ama benim illerle heyran kaldı. Işığıyla gözümü kamaştıran, deniz kızı kimi gördüğüm bir kız var idi. O kızı illerle tanıdım. Ama o hiç vakit değişmedi. Benim seyislerim gittiğince arttı. Hayş edirəm. Işığımı benden eski eyleme. Evde yuxu görüb gəlib burada mənə danışırsan onlar. Mən də uşağım da yaxşıyıq. Yaxşı başa düşdüm. Emini aldatacaqsın. Və sözü. Sən uşağı itirmisən. Belə heç nə olmamış kimi deyib güləcəksən. Hə. Get normal insan kimi otur dərdini çəkdəniz. Yaralı sağaldı. Mən Emindən əl çəkə bilmərəm. Niyə başa düşmürsən? Sevirəm Emini. O səni sevmir amma. İmkan versən sevər. Xeyr. Emin ancaq sənə kömək edir. İlk gündən də səninlə şərti olub, qaravzda heç nə olmayacaq. Sən imkan versən olar. Bax, sənə deyirəm Reyhan. Əgər Eminə gedib nəsə desən, bütün zibilləri açıb tökərəm ortaya. Görək onda Fərhad Emindən qovuşmaq və icazə verər yoxsa yox. El çek bizden. Ama gerek bundan da böyük elini götürerdik. Yok, öyle bu yaxşıdır. Kimin toyudu? Bizim. Ana Ofeliya gelin ne olacak ha? Haydeli, Ofeliya olsa da benim gelinimdi de. De.
təzdən evlənirlər, Şəfiqət. Doğrudan. Ay, sizi şad xəbər olasınız. Qoşa qarıyasınız. Çox sağ olun. Ofeliya, hər şey ağlıma gələrdi, amma bundan başqa. Üzürlü hesab elə məni. İncittim səni. Yaxşı fikirləşmisən. Nazim uşaqlara xeyir dua ver. Mən sizin hər ikinizə xeyirli ömür arzulayıram, amma bilmirəm. Siz bir yerdə olmalısınız ya yox. Siz dəfələrlə ailə olmağa çalışdınız, amma alınmadı. Ata, bu dəfə başqa cür olacaq. Eyni adamlarsınız, başqa cür nə cür olacaq? Günəş də eynidir, ay də eynidir. Amma hər gün təzədən batıb, təzədən çıxır. Mən də onlar kimi bezməyəcəm. Təkrar-təkrar yoxlayacam. Mənim qızım, təkrar-təkrar sənin qələtlərinə dözmək üçün gəlməyib bu dünyaya. Adamın səhvini, adamın xəyanətini bir dəfə bağışlayanlar. Ata, mən xəyanət eləməmişəm, bilirsən. Axırıncı dəfə eləməmsən. Bir qələt də elədim, o da təkcə sənə qarşı. Atalar ağacdırsa, övlad onun meyvəsidir. Meyvə ağacdan uzaqda qala bilməz. Mən səndən ayrı yaşaya bilmərəm. O dağındayamsa, deməli, yaşayıram, varam. Yerə düşsəm, çürüyərəm. Torpağı qarışıb itərəm. Hərdən dostanış deyir ki, kəş atam sağ olardı. Doyunca onu quzaqlayardım, bağrıma basardım. Qulluğunda durardım. Qədrimi bilərdim. Mən sənsiz qala bilmərəm. Sən deyəsə o, bu dağı kəsib atmazsan. Çünki sən o atalardan deyilsən. İcazə ver, səni quzaqlayım. Ata, icazə ver, səni bağırma basım. İmkan vermədilər, ən çəkmədilər bizdən. Vəfə, xoşbəxt olmaq istəyən başqalarını qulağını tıxıyar, gözlərini bağlayar. Sən kim eləməz? Nə bilirsən, bəlkə də qaçar. Qaçmaq demişkən, bəlkə elə qaçaq. Qaçaq gedək bizi heç kimin tanımadığı yerə. Sənin əvvəlki arvadığın kim olduğu bilinməyən yerə. Mənim kimin qızı olduğum bilinməyən yerə. Bəlkə onda da çox xoşbəxt olacaq. Sən başa düşmürsən ki, başqa yerdə də adamlar olacaq. Bu qız cəhənnəm olub getməmişdi. Ramiz gəlib məndən üzr istədi axı. Nə oldu, barışdı bunlar? Yaxşı. Amma sən yenə də düşün. Thank you.
Fidan, senin haberin varsa dünenden ağlayırsan. Kurban olum sana. Özüne yazgın gelmir, hiç olmasa uşağımıza yazgın gelsin de. Onu uşağımız deme. Onu uşağımız deme. Bir tane sakitleştirici getirmişsirse. Heç ne istemirəm Ayas. Uzaq dur məndən, əl çək. Heç ne istemirəm. Fidan, su getirmişim. İç biraz sakitleş. Heç ne istemirəm səndən də. Əl çək məndən, uzaq dur. Yolla fərqiniz var. Siz de bildiniz, sustuz. Fidan. Ayas, getmə. Dayan. Neyin Burak'ım kız çıksın geçsin? He, Burak geçsin. İndi kızın üstünde düşmenin hiçbir mənası yoktu. Birden bir defelik etti. Ha? Qaydacaq, sənə qulaq asacaq, danışacaq da. Biraz səbirli ol. Ne bilirsən Gülşen? Hardan bilirsən? Çünkü sualları yaranacaq. O suallar da onun içini didib parçalayacaq. Cevablar için de gələcək yanva. Kıza biraz vaxt ver Ayaz. Ben onu tanıyıram da Gülşen. Birden gelmesə, ha? Beyninde sualla gelmesə, sualın cevabını tapıb cevabıyla gelsen, ne olacak Gülşen? İndi bu əsəblə danışsanız ne olacak ki? Nöqtəni koyacak, o olacak. Necəsən? Ne oldu o iş? Hansı iş? Köhnü işe qayıtmağı deyirəm. Bilmirəm. Kamran, necə yəni bilmirəm? Sən oğru adını daşmağa razısan? Ramiz emmi istəyirəm mən. Pul tap putarsın her şey. Axtaracağım da tapacağım da Kamran. Ölüm bahasına olsa belə tapacağım. Sən bu işleri qutarmısan da. Özə vərdişdən də düşmüşsən. Yeni eləyəcəksən, ələ keçə bilərsən. Üstəlik elə yerə salarlar ki səni. Flora, yasımız düşüb, niyə qaş qabağlısan? Üzümüzü güldürən yoxdur. Evimizi ev eləyən, səs küyü ilə, gülüşləri ilə dolduran vəfa gedir. Təkcə mənim yox, elə sənin də kefin yoxdur. Sen de fikirlisin. Ben öz işlerime fikirleşirim. Başka problem yoktu. Şahmar, kızın yokuymuş kimi danışma. Bir gün hakikaten... Yadındadır xəstəxanada cevap gözləməyimiz. Sen axı itirməyi nə demək olduğunu öyrənmişdin axı. O baxdı, kızba qurbanlar deyirdin. Deyirdim vəfa ayılsın, dəyişib dünyanın ən yaxşı adamı olacağım. Vəfa ayıldı, amma sən dəyişmədin. Sənin üçün heç nəyin mənası yoxdur. Ortalığa koyursan iyi. İndi neyim ben? Götür de telefonu sende. Ha Deniz. Apteke gireceğim, sana dermanlar var mı? Kulağası alma onları, yaxşı.
Yo, alma alma lazım değil. Niye almayayım? Gelmiş yağlım da. Almış hamamsını. He he, almışık da narahat olma. Bir gün başka cür fikri görsen sen. Başka cür nece? Adeten fikri olanda kararı görsen sen. Ama değil mi ki kimse seni danıştırsa kararından el çekersen. Pişmansın öyle. Kararımı değişmerim. Pişman hiç vakit olmaram. Ardım fikirleşirəm ki, kaş bu yerə gəlib çıxmayaydıq. Necə oldu ki, gəlib çıxdı bu yerə? Qızım elədi. Bir ata yalnız qızın düşünəndə belə ola bilər. Barışmamışsınız? Barışmamışam, barışmayacaq da. Peki, aparım seni görüştürüm onunla. Şimdi böyle değilsin. Görende bağrını basacaksın. Olmaz Nazım. O benim cesedimi kucaklayabilir. Böyle böyle sözler demem. Ne diyeyim? Kaçıp gitti, küçüğün yanında sındırdı beni. Kulağı alsın. Ben de kızım gitmişti. Ben de dedim gitmem. Ahırı yoktu. Ama gitti. Sonra pişman oldu, kafama geldi. Bağışlamadım onu. Kovdum. Sonra ne oldu? Ben deyən oldum, ben haklı çıktım. Ama el istiyordum ki, ben deyən olmasın. Şimdi kızım deyəndə burnumun ucu köynüyor. Hala da barışmamışsınız. Barıştık. Ama gez oldu. Benim cansız bedenimi kucaklayar deyirsin. Bir ata öz evladının cansız bedenini kucaklasa necə? Ata da can qalar. Bilmirdim. Bir şan var. Ben sana kesildiğim ağrını izah edebilmem sözlerle. Ah. Bunda bir video var. Ben kızımı kabir evine yolu salandı. Kenardan çekiblər. Səhv eləyiblər. Ama bu səhv belki işe yaradı bu gün. Bak. Ben bu hayatta çok şeyler yaşamışım. Kızımı torpağa tapşırmışım. Oğlumun toyu yasa çövürüm. Kardeşim oğlunu öldürdüler həmin gün. Həmin gün kimse güclü olduğunu hissedi. Həmin gün kiminsə isteğine çatmak için gözlerini qan örtmüşdü.
Adamlar güçlü vaxtlarında başkalarının ağrısını hiss eləmir. Ama bir gün her şey hərlənir, fırlanır, öz qabaqlarına çıxır. Kiminsə toyun yasa çevirirsənsə, bir gün o gündən sənin üçün də var. O toyun yasa çevirdiğin qapıdasa, gün gələr, yenə xoşbəxtlik olar, yenə toy olar. Məncə çox yaxşı olacaq. Başqa ölkə, başqa insanlar bizə hər şey yaxşı təsir eləyəcək. Vəfa, dedim fikirləşirəm. Nəyə fikirləşirsən, Ramiz? Onsa da burada da sıfırdan başlamalıyıq. Elə gedib orada başlayarıq da. Vəfa, birdən-birə durub getmirlər də. Bizim üstümüzdə pul var. Həm də Emin gildirdi ki, hələ ki tələsməyin. Alo. Salam, Ramiz bəydi. Bəli. Siz bizim şirkətə CV göndərmisiniz. Hal-hazırda da ən uyğun namizəd sizsiz. Vaxtınız varsa yaxınlaşın bizim şirkətə. Mən uyğun gəlirəm. Bəli, bəli. Bizə gənc və perspektivli mütəxəssislər lazımdır. Siz yaxınlaşın, ətraflı danışarıq, narahat olmayın. Yaxşı, onda mən gəlirəm. Kim idi? Heç, bir şirkətə CV göndərmişdim, dedilər, gəl danışaq. Aa, doğrudan, nə yaxşı. Gedərsəm. İstəyirsənsə, mən də gəlim sənə. Qapıda gözləyərəm. Gəl, Ramiz, gəl. Şübhələnmədi görəsən. Yox, adamı zəif yerindən vuranda ağlına pis fikir gəlmir. Gəlsin, məsələn, əll eləyə. Ayaz zəng eləmişdi. Rəşid zəng eləmişdi. Deməli, ora gedib. Fidan ayrılıram desə, Nazim əmi onun arxasında duracaq, biləsən. Ora getməyim, Gülşən. Rəşid bizi qonaqlığına dəvət elədi. Dedi, Fidanı götürüb gələrsiz. Orada olsaydı elə deməzdi. Bu birbisi ilə getməyibsə, hara gedib evə? Ən birinci axtıracağın yer or olduğuna görə gedməyib də. Yəqin başqa qohumu, rəfiqəsi ilə gedib. Qorxudmaq istəmirəm, qız da hamilədir. İraq olsun, başına gedər bir iş gələr. Ayaz gedirdi də arxasınca qoymadın. Dedin, getmə, gələcək. Nə oldu, gəldi? Mən səhv elədim, sən düz eləyərdin. Düzünü biz eləməməliyik. Əvvəldən Ayaz eləməliydi. Əvvəldən düzünü deməliydi. Thank you.
Ayaz. Sen razı da olsun. Emin. Ha hala. Ged almaz haladan bir tane leyen al, benim için getir. Böyle leyeni. Yaxşı, yaxşı. Ha Rəşid. Bilmirəm neyini sen elə ofan xəttinə deymə. Bir de senin toyunda hamballıq eləyən de öyle. Gedim onda Ofeliyan salondan götürüm. Sənlik de öl. Gəlini evden çıxanda görersin. Ana onda mənə biraz yemək ver də. Bu aşı neyim mən laf gecə elədi. Gəl gedək. Gedək sənə dolma verim. Dolma? Hə. Dolma laf yaxşı. Bilmem ne məsələdirsə. Bu məclis yeməkləri adama ləzzət edir də. O dədə babadan elə olur. Məclis yeməyi həmişə dadlı olur. Niyə? Çünki qohum əqrəbə, qonum qonşu, hamı yığışır, bir yerdə hazırlaşırlar. Ona görə də bərəkətli olur. Uşaq vaxtı o kadar gönderdiler bizi, get masa getir, ne bileyim oturacak getir. Hamımız kaçırdık, cumurduk. Hər öz elinden gelen işinden kömək edirdi. Elə ki kənddə toy düyün olurdu, hamı düşürdü ələ yada. Hər bir işin qulpundan yapışırdı. Hər kəndində öz aşbazı vardı. Onun sözü qanun idi. Ha, mağarda da toy bəyinin sözü qanun idi. Hmm. Ay da mən durum öz başıma. Mahni sipariş edeyim, oynayayım, ne bileyim ne, öyle şey yok idi. Şuluxlu salandaki tövbeyi atardı bayra mağarda. Öyle. Bəzən çadırın açıq yerindən gizlicə baxırdıq. Böyle baxa baxa öyrənmişik. Oynamağı da, adet ənənələri de, her şey. Ha, ne oldu? Dayan da bir dakika. Tapmadın, ne oldu? Kazım müəllim. Tapdım dediyiniz. Oldu, oldu. Ha, Kazım kimdi? Neyvi lazım götür bunları. Koyup gidebilirim ben burada. Demiştim ben sandık sen götüreceğin ne oldu? Değilsen gözüm göre göre bunları koyayım gidelim burada. Kaş eleme valla başımız ağrıyacak lazım değil. Çantanı ver. Ömür gidelim. Bebim geri gitmeli. Gide. Ama sonra ciddi sohbetimiz olacak. Fidan sohbetimiz ne olur olsun. Ben ne seni ne de uşağımızı itirmeyi istemiyorum.
Mən istəyirəm ki, biz uşağımızı bir yerdə böyüdək. Onda asan bir yol var. Ne o? Eğer bizi yanında istiyorsansa o işlerden el çek. Ferhat, ben bağışlayayım. Ben ayrılmak istiyorum. Boşanak. Narahat olmayın, buradadılar.